Mayor Abbaslar kadr arası, erməni sənədlərini götürdüm ki, ondan sonra xəritə idi, erməni pasportları idi, götürdüm ki, verəm kəşfiyyat rəisinə və lazımı qurumlara, aidiyyatı qurumlara ki, bizim üçün bu lazım sənədlər ola bilər, tapansan əl atdı ki, sənə nə maddi maran var erməni sənədini götürsün. Dedim, düz deyirsən, sən məni ata bilərsən güllərin, sən erməniyə sənə dokun çata bilməz. Cəmaat orada şəhid çıxardığını, yaralı çıxardığını, orada ad gün tort kəsirdi, özünün ad gün kəsirdi. Həmən insan bu iki gündə vəzifəyə gedir. Qadir Cəfərov 2016-cı ildən etibarən Azərbaycan ordu sıralarında gizir kimi fəaliyyət göstərir. O, aprel döyüşlərində iştirak etdikdən sonra gizir olub və həmçinin 2-ci Qarabağ müharibəsində də iştirak edib. Deyir ki, döyüşlərdə 2 dəfə yaralanıb. Birinci dəfə 2020-ci ilin oktyabr ayında Cəbrayildə döyüşdə olarkən baş verib, hər iki ayağından yaralanıb. Daha sonra müalicəsini yarıda saxlayaraq könüllü şəkildə yenidən döyüşlərə qoşulub. İkinci dəfə isə 3 noyabr tarixində yaralanıb və kəllə beyin travması alıb. Eyni zamanda görmə və işitmə qabiliyyəti əhəmiyyətli şəkildə azalıb. Birinci yaralanmadan ayaq sinir damarlarında qalan qəlpə isə onu tez-tez narahat edir. Gizir Cəfərovun sözlərinə görə buna baxmayaraq onu yenidən ordu sıralarına cəlb edib və ön cəbhədə ermənilərlə 250 metr məsafədə qulluq edəcəyini bildiriblər. O deyir ki, dağ və pləkənləri çıxarkən dəhşətli sinir ağrıları keçirir. Anası asma xəstəsidir, ailəsini dolandırmaqda çətinlik çəkir. Krediti var, məzuniyyəti verilmir. Həkimlər müalicəsi ilə məşğul olunur. Üstəlik bütün bunların fonunda müraciət etdiyi qurumlar tərəfindən şikayətlərinə də baxılmır. 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmişəm. 2015-ci ildən Azərbaycan ordusunda xidmət edirəm. 2016-cı ildən gizir kimi Azərbaycan ordusunda aprel döyüşlərində iştirak etdikdən sonra qalıb xidmət etmişəm. 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə Füzuli, Cəbrayil, Şuşada döyüşlərində, Şuşada aşağı döyüşlərində iştirak etmişəm və həmin döyüşlərdə 2 dəfə yaralanmışam. Birinci səfər oktyabrda, oktyabrın 10-unda Cəbrayil döyüşlərində, Cəbrayil Hazırlı kəndində özüm yaralanmışam hər iki ayaqlarımdan. Bir müddət müalicə alandan sonra müalicədən imtina edib, yenidən döyüşə qatılmışam. Noyabrın 3-ündə daşaltı əməliyyatında, minomet partlayışı nəticəsində kəllə beyin travması almışam. Və sağ gözümün görmə qabiliyyətini 85% itirmişəm. Sağ qulağın demək olar ki, pərdəsi deşilmişdi. Ayağımda sümükdə qalan qəlpə və psixoloji cəhətdən sağlamlığım yerində olmadığı üçün müalicəyə ehtiyacı olduğum halda məni yenidən Azərbaycan ordusuna xidmətə yararlı yazaraq yenidən ön xəttə posta veriblər. Dəfələrlə müraciət etsəm də ki, mənim sağlamlığım mənə xidmətimə maneçilik törədir və ayağımdakı qəlpənin ağrısı tutanda, sinirdə olan qəlpənin ağrısı tutanda mən nələr çəkirəm göydəki bir Allah bilir. Və gözüm əməliyyat olundu. Papalingo hospitalı öz boyuna götürmədi mənim əməliyyatımı. Mənə yalandan vəddər verərək ki, sənin gözün hal-hazırda görür və sən xidmətə yararlısan. Xeyli telegrama vurandan sonra, müraciətlər olunandan sonra Zakir Həsənov cənab nazirimizə, cənab prezidentimizə dəfələrlə telegrama vurduqdan sonra buna baxmayaraq mənə yenidən komissiyaya göndərdilər və yenidən xidmətə yararlı yazdılar. Hal-hazırda 3-cü əməliyyata keçirmişəm. Öz ixtisasımı olmadan. Mən pehota deyiləm, artillerist olurlar, məni götürüb pehotaya bilirlər. Məzuniyyətlərə, qanunu məzuniyyətimizə çıxa bilmirik. Füzulinin veysəllisində yerləşən insaniyyə hərbi hissəmizin hərbi hissə komandiri, cənab polkovnik Firuddin Əzizov bizi öz məzuniyyətimizə buraxmır. Əsgərlər, məsəl üçün, əsgərlərin valideynləri neçə ildir, bir ildir ondan sonra, 6-7 aydır öz evlatlarını görmürlər, gələ bilmirlər. Öz məzuniyyətləri olduğu halda məzuniyyətə buraxmır. Yəni, öz həmyerliləri məzuniyyətə buraxır, belə deyək. Amma bizim qanunu, məzuniyyətimiz olurla bizi məzuniyyətə buraxmırlar. Bir helə torpaqlar uğrunda gedən döyüşlərdə iştirak edən hərbiçilər, qazilər bugünkü gündə 500-600 manat, ondan sonra 2000 manatı, 3000 manatı bizə çox görürlər. Amma biz bugünkü gündə yenə də müharibə olsa, torpaqlarımız uğrunda canımızı verməyə hazırıq. Amma bizi qiymətsiz bildilər. Bizim döyüşümüzə, ondan sonra qazilərin etdiklərinə, Allah şəhidlərimizə rəhmət edir, şəhidlərin bugünkü gündə etdiklərinə çox qiymət vermədilər. Bundan sonra döyüş olsa, əksər insanlar döyüşə getməyəcək. Bugünkü bizim halımıza görə baxırlar ki, qazilərə bugünkü gündə dəyər qiymət vermirlər. Canlarından keçən oğlanlar, şikast olan oğlanlar, yəsiz qalıb ortalıqda müalicəyə ehtiyacı olan oğlanların əksəriyyəti qalıbdır çöldə. İşləyib kirayını verə bilmədiklərini, qrupları düzgün təyin olmadıqların qazilər bugünkü gündə qalıbdır çöllərdə. Dolana bilmirlər, öz ailəsini şu an saxlaya bilmirlər. Papalingo hospitalı götürüb yalanına rəy yazıb ki, ora bu xidmətə yararlıdır. Mənim ağrım tutanda mən tramadoldan istifadə edirəm. Mən tramadoldan başqa heç bir ağır kəsi mənim ağrımı kəsmir.
Buna da baxmayaraq, yenə də mənim ön xəttə verdilər Xocavəndin Şıxır kəndinə. Erməni ilə 250 metr məsafədə ön xəttə yerləşən posta veriblər. Oktyabrın da 4-də müqaviləm qutarır, artıq xidmət eləməyi düşünmürəm. Çünki niyə düşünmürəm xidmət eləməyi? Bizim, necə deyərlər, yəni özüm malizə elətdirəcəmsə, nə bilim, mən çöldə qalacaqsa, nə bilim, mən anam xəstədir, anama dəyər qiymət verməyəcək, istəyirlər ki, bir qazı ailəsi kimi. Bugün üçün hansı xəstəxanaya gedirəm, deyirəm qazıyam, bir nağarım qazısı. Hal-hazırda sinirdə qəlpə var, sinirdə qəlpə var. Mən dağadı, ondan sonra pləkəndə çıxa bilmirəm. Elə bilirəm ki, ayağıma bıçaq soxulurlar. Bir dənə mənə medal veriblər hal-hazırda. Mənə desələr də ki, 4 dənə sənə medal yazılıb adına. Abbaszadə Elnur, Mayor Abbaszadə kadrlar rəisi. Erməni sənədlərini götürdüm ki, ondan sonra xəritə idi, erməni pasportları idi. Götürdüm ki, verəm kəşfiyyat rəisinə və lazımı qurumlara, aidiyyəti qurumlara ki, bizim üçün bu lazım sənədlər ola bilər. Hansı işimizə yaraya bilər, tapansan əl atdı ki, sənə nə maddi maran var erməni sənədini götürsən. Həmən o oktyabrın 8-ci idi, 7-ci idi, 6-ci idi, belə falan beş məkan. Həmən o insan öz ad günün qeyd edirdi, balın qırağında tort kəsirdi. Həmən ərəfələri. Tam dəqiq deyil yadımda. Yəni, onu əksər insanlar da gördü ki, cəmaat orada şəhid çıxardığını, yaralı çıxardığını, orada ad gün tort kəsirdi, özün ad gün kəsirdi. Həmən insan bu iki gündə vəzifəyə gedir. Dedim, düz deyirsən, sən məni ata bilərsən güllərin, sən erməniyə sənə dokun çata bilməz. Bu iki gündə mənim medallarımda yazdım adı, mənə prinsip apardı. Dedim, baxarıq, mən sizə şikayət eləyərəm, canan prezidentimizə, canan bali başqaman, canan nazirə şikayət eləyərəm, amma şikayət də elədim, heç baxan da yoxdur. Dəfələrlə müraciət eləmişəm müdafiə nazirinə, heç müraciətimizə baxan yoxdur, qaynar xəttinə yığmışam dəfələrlə, müdafiə nazirinin qaynar xəttinə də yığmışam, müraciətimizə baxan yoxdur. Canan prezidentimizə 20-yə yaxın telegrama vurmuşam. Hələ bir nəticə elə o atır bunun üstünə, canan prezident sərəncam verir, məsələn, tapşırıq verir ki, icra edin. Amma canan prezidentin köməkçiləri, həmən o icra başçıları, nazirlər müraciəti qəbul eləmirlər. Yalandan canan prezidentə vəd verirlər ki, hə, biz eləmişik, belə falan beş məkandır, amma yalan deyirlər. Mənim həm kreditim, həm evin kirayəsi, həm müalicəm, həm anam asmadı, bilmirəm ona baxam, yoxsa öz ailəmə baxam, bilmirəm neyiniyim. Dərdimizi kimə deyək, canan prezident, bizim səsimizə səs verin. Bugünkü gündə bizim dəyərsiz, qiymətsiz bilərək, əksər sizin köməkçiləriniz, ondan sonra nazirlər bizim qiymət vermədilər bizim döyüşə. Bizim döyüşçülərə qiymət vermədilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq. Yaşa fonda müraciət eləmişəm, mənə gəlir, yalandan sonra deyir ki, sən hərbiçisən, mən sənə baxa bilmirəm. Papalin baxa bilmir, papalinə cərrah mənə deyir ki, qoy sənin ayağındakı qəlpə səninlə xatirə qalsın. Nəyə görə mənə elə deməlidir? Niyə?